Salam, hər vaxtınız xeyir. Bugün sizə Xırdalan şəhərində A parka yaxın məsafədə təmiz 3 otaqlı mənzil, bina evi çəkib göstərirəm. Sənədi kupçadır, sayğacları hamısı var. 3 mərtəbəli binanın birinci, ikinci mərtəbəsində və üçüncü mərtəbəsində eyni proyekt varımızdır. Bu bizim koridor hissədir belə. Burada sanitar qovşağıdır. Başda mətbəximizdir. Hər birinin də pəncərəsi ayrıca var. Buradan sanitar qovşağını göstərim. Sahəsi 75 kvadratdır, qiyməti 90 min manat. Real alıcı ilə razılaşmaq olacaq. Deməli, burada da bizim mətbəximiz. Döşəmə istipoldur. Mənzildə hər yerdə döşəmə istipoldur. Bu bizim koridor hissəmiz oldu. Mətbəxi də göstərdim. Bu giriş qapısıdır. İndi buradan keçdik. Bax, zala, böyük bir zalımız var. Təxminən 7-nin 3-ə və belə. 2 dənə də ayrıca yataq otağı var. Hər birinin də ayrıca pəncərəsi var. Bu bir yataq otağımızdır. Bu da ikinci yataq otağımızdır. İki yataq otağı, bir zal, bir mətbəx, geniş koridor. 75 kvadrat, qiyməti 90 min manat. Real alıcı ilə razılaşmaq olacaq. Sağ olun.